Məlum olduğu kimi, ötən gün Daxili İşlər Nazirliyi özünü 12-ci İmam Mehdi kimi təqdim edib, insanlara qarşı külli miqdarda dələduzluq edən Babayev Agil Zalışoğlunun həbs edilməsi ilə bağlı məlumat yayıb. Onun dini məclislər təşkil etdiyi 20 ildən artıq dövr ərzində 50-yə yaxın vətəndaşı aldatdığı və pullarını mənimsədiyi bildirilir. Babayevin ailəsi isə səslənən ittihamlarla razılaşmış. Dünən Sərdar Babayev açıqlamasında qardaşının özünün soyğunçuluğa məruz qaldığını, evindən 9 milyon manat pul və qızıl ziynət əşyalarının götürüldüyünü bildirmişdi. Ötən gün isə Babayevin bacısı Mətanət Babayeva Meydan TV-yə açıqlamasında qardaşının iyunun 7-sində bir qrup şəxs tərəfindən girov götürüldüyünü və 9 milyon manatlıq soyğunçuluğun bu zaman baş verdiyini deyib. Onun sözlərinə görə soyğunçuluq faktı üzrə 102 qaynar telefon xəttinə və yuxarı instansiyalara şikayet etsələr də bugünədək nə hadisə yerindən əl izləri götürülüb, nə də hadisə şahidi olaraq həyat yoldaşı dindirilib. Şikayətlə bağlı Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin inspektoru, polis mayoru Anar Qafarov Qafqaz infoya bildirib ki, Babayev və yaxınlarının səsləndirdiyi fikirlər tam əsassızdır. Bu fikirlər istintaqın gedişinə maniyə və istintaq aparan əməkdaşlara təzyiq kimi qiymətləndirilir. Babayev konkret şəxslərə qarşı dələduzluq əməli etdiyinə görə polis əməkdaşları tərəfindən saxlanılıb və barəsində Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsinin İstintaq və Təhqiqat İdarəsi tərəfindən Cinayət Məcəlləsinin 178.3.2 maddəsi ilə cinayət işi başlanıb, həbs qəti imkan tədbiri seçilib. Babayev və yaxınlarının iddiaları araşdırılıb və heç biri öz təsdiqini tapmayıb. O, zərər çəkənlərə dələduzluq yolu ilə külli miqdarda ziyan vurub. Xatırladaq ki, Sərdar Babayev eyni zamanda qardaşı Babayevin Şaurma nömrə 1 restoranlar şəbəkəsinin sahibi Natiq Sadıqovun şəriki olduğunu bildirmiş, uğurluq hadisəsini də məhz onun adı ilə bağlamışdı. Qeyd edək ki, ötən gün Daxili İşlər Nazirliyi Agil Babayevin həbsi ilə bağlı rəsmi məlumat yayıb. Ona qarşı Daxili İşlər Nazirliyinin Baş Mütəşəkkil Cinayətkarlıqla Mübarizə İdarəsi, Baş İdarənin İstintaq və Təhqiqat İdarəsində toplanmış ilkin materiallar əsasında Cinayət Məcəlləsinin 178.3.2 dələduzluq, külli miqdarda ziyan vurmaqla törədildikdə maddəsi ilə cinayət işi başlanılıb. Barəsində Nərimanov rayon məhkəməsinin qərarı ilə həbs qəti imkan tədbiri seçilib.